anamı, bacımı, qardaşımı, atamı, hamısını sosial ödəyicisi kimi, işçi kimi qeydə alım. Heç bir iş yerləri açmayıb. Mənim kimi sahibkarların üstünə düşüblər, işçi yeri açdırıblar. Şikayətçi qeyd edir ki, ölkədə açılan iş yerləri haqqında verilən məlumatlar yalandır. O bildirir ki, həmin iş yerləri onun kimi sahibkarların bizneslərdir və burada onların öz qohumlarının da adlarının işçi kimi yazdırılmasına məcbur edilmə faktları var. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin önündə şikayətə toplaşan şəxslərin problemlərini işıqlandırarkən jurnalistlərə də təzyiqlər olub. Belə ki, media mənsubları Teymur Kərimov və Nurlan Qəhrəmanlı Nazirliyin mühafizə polisləri tərəfindən saxlanılıblar və telefonları əllərindən alınıb. Həmin görüntüləri təqdim edirik. Mən istəyirəm ki, mənim səsimi prezident eşitsin. İki, yazırlar ki, 200 min işçi yeri açıblar, 300 min işçi yeri açıb, biri mən sahibkar olmuşam. Məni, bax bu sosial, məcbur edib ki, anamı, bacımı, qardaşımı, atamı, hamısını sosial ödəyicisi kimi, işçi kimi qeydə alım. Heç bir iş yerləri açmayıb. Mənim kimi sahibkarların üstünə düşüblər, işçi yeri açdırıblar. Mən hamısına kart almışam, ondan getdim sosial ödəyicisi kimi vergiyə apardım. Pensiyaya yapardım 2030 kəpik artırdı. Amma məndən zamanında 7-8 şirvan alırdılar. 10-15 manat pul alırdılar. İndi bu insanın evi yanıbdır. 3 uşağı qaçqın kimi, qaçqın pomoz sovet müəllimə zəng eləmişəm ki, Xocalı qaçqınıdır. Xocalıda şikayət var. Belə Xocalı var ki, sən ona Xocalı şikayət edirsən. Yaxşı, Xocalı yoxdursa, sən niyə o maaşı alırsan? Mənim ölkəm ola bilər işğal altındadır. Amma ki, mənimdir, müvəqqəti yoxdur. Sənin kimi sovet müəllim orada oturmağa heç kəsin haqqı yoxdur ki, heç kəsin haqqı yoxdur ki, desin Xocalı yoxdur, onun pulunu alsın, maaşını alsın desin. Sənin kimisi məmur oturmamalıdır hakimiyyətdə, oturmamalıdır. Cənab prezident, eşidin məni, ola bilər ki, bayaqdan bura girir çəkilişlər, çəkmirlər məni. Mən ancaq sizə sözümü belə deyə bilərəm. Eşidin siz məni, eşidin. Mən sizə sözümü deyim ki, rahat olum. Bilim sizə çatdı, eləmədiniz, mən başqa bir tədbir görüm. Amma bunlar qoymur mənim səsimizə çata. Üç uşaq anasının ikisi ölümcül hastadır və qeydiyyatdadırlar. Buna sosial deyir, get internetlə, internet bunun kağızlarını gedib balansına baxa bilmir. 10 il bundan qabaq ki, nömrəsi deyir sənin adınadır. Problem nədən ibarətdir, tam olaraq danışa bilir. Sosial vermirlər buna. Sosial vermirlər qardaş buna. 2 ildir sosial ala bilmir. Hər dəfə elektron postla gedirik, xərc çəkirik, göndəririk. Bəs danış. Ərizənin zamanı bitir, yenidən gedib ərizə çıxartdırırıq. Yenə göndəririk. Hansı əsasla vermirlər? Kompüter yani ne demektir? Yani, kompüterden imtina verilir. Bilmirik kompüter ne demektir. Kompüter öyle kurulub ki, deyir ki senin evinde kommunal 80 manat ödənilir. Qardaş, sən o 80 manatı bilirsən, bu necə götürür, ödəyir. Qonşudan 20 manat götürür, oradan 20 manat götürür, buradan ödəyir. Sonra onu xırda-xırda ödəyir ki, yayı çıxartsın ki, uşaq ölməsin. Sən kompüter ürəyi və daş bağlamısan, kompüterdə o sənin ürəyin. Bu ananın pulu yox deyə balasına yemək alsın, dərman pulu alsın. Sən necə deyirsən ki, kompüterə getdi? Babək müəllim deyilən, oturmuşsan burada, mənə deyirsən ki, internet, mənim üstümə qışqırmaz. Sənin üstümə mən bir avasitə qışqırmam, çünki sən onun üçün maaş alsan. Sənin evində gəlib mən demirəm ki, mənə maaş ver, demirəm mənə sosial ver. Mənim hökumətimin ayırdığı pulu ver buna. Mənim hökumətimin qazancından buna ver. Bunun haqqıdır. Mən səndən özüm üçün gəzmək pulu istəmirəm, yemək pulu istəmirəm. Yetimin haqqın ver. Oturma orada. Əgər sən bu səsi eşitmək istəmirsən, düş oradan. Səndən yaxşıları, qeyrətlilər otursun, götürsün, buna versin bu. Ürəksizlər oturmasın, ürəklilər otursun. Cənab prezident, eşit bunun səsini. Bu mənim anamın evi yanıb. Mənim anama kömək eləyin. Mehriban xanım, anasız, balalar qalıb çöldə. Sizin də övladınız var. O fonddan mənim anama dairim, buna dairim. Xahiş edirəm, mənim başqa yolum yoxdur. Daha betər neyliyim, çıxıb özümü atım. Hara gedim, mən bu ötə ölkənin vətəndaşıyam. Jurnalistini nə saxlamısınız? Jurnalistini nə saxlamısınız? Sizdə də var. Həlif. Sənsiniz, Jurnalistini.